Səudiyyə Ərəbistanı koronavirusun yayılması riskinə görə bu ildə həc ibadətini yasaqlamağı planlaşdırır. Bu barədə Reuters məlumat yayıb. Bildirilib ki, ölkə koronavirusa yoluxma faktlarının qlobal miqyasda artması, dünyada yeni ştamların ortaya çıxması və pandemiyanın ölkədə daha da yayılması riskinə görə həc ibadətinin bu ildə icra olunmaması istiqamətində qərar qəbul edəcək. Agentliyə danışan Səudiyyə Ərəbistanı rəsmiləri xaricdən gələnlərə həc qadağası qoyulması hallarının hələ də müzakirə olunduğunu bildirib, dəqiq qərarın isə ən qısa zamanda veriləcəyi açıqlanıb. Reutersin mənbələrindən biri isə Səudiyyə administrasiyasının planının əvvəlcə xaricdən məhdud sayda və sadəcə vaksinasiyadan keçmiş ya da xəstəlikdən sağalmış hacı namizədlərinə icazə vermək olduğunu söyləyib. Qafqaz Müsəlmanları İdarəsi sədrinin birinci müavini Hacı Salman Musayev ötən il olduğu kimi bu ildə müqəddəs yerlərə ziyarətin təşkil olunmayacağını deyir. Bunun səbəbləri əlbəttə dünyada yayılmış xəstəliyin səbəbidir ki, biz Azərbaycan zəvvarlarının sağlamlığını nəzərdə tutaraq əhalimizə hər hansı bir təhlükə yaranmasın deyə onu nəzərdə tutaraq bu qərarı gəlinibdir. Çünki Allah Teala da Quran-ı Kerim'de buyurur ki, özünüz bilə-bilə özünüzü təhlükəyə atmayın. Bu məqamlarda ziyarətə gedilərsə, heç kim əmin deyil ki, orada hər hansı bir bu xəstəliyə kimsə yoluxmasın. Əlbəttə ki, bu yoluxma bir nəfərdə Allah göstərməsin olarsa da, o qayıtdıqdan sonra onun böyük bir fəlakətə gətirməsi qaçılmazdır. Ona görə də Qafqaz Müsəlmanları İdarəsi həc missiyasının bir mərkəzi olaraq bu ildə həcə getmək məsələsini təxirə salır. Keçən il məsələn Səudiyyə Ərəbistanı həc mövsümünü ancaq yerli xalqlar üçün, oradakı yerli vətəndaşlar üçün müəyyən məhdud səviyyədə icazə vermişsə də görünür bu ildə həmin formada saxlanıla bilər. Amma ömrə üçün müəyyən məhdudiyyətlər qaldırılsa da, orada da böyük bir şərtlər qoyulub ki, hər ömrəyə gedən ziyarətçilər 14 günlük karantində olmalıdır. Bu da əvvəl ki, böyük bir çətinliklər yaradır. Ona görə də biz qərara gəlmişik ki, həm ömrə ziyarəti, həm də ki, həc ziyarəti bu ildə təxirə salınsın. Qeyd edək ki, bu il həc ziyarəti iyul ayına təsadüf edir.